Xoş gördük. 1 sentyabr 2024-cü ildə Azərbaycanda Milli Məclisə seçkilər keçiriləcəkdir və bununla bağlı Azad Söz kanalında da silsilə verilişlər davam eləyir. Müxalifət partiyası olan Real partiyasının bu 1 sentyabr Milli Məclisə seçkilərdə namizədi olacaq. Natiq Cəfərli ilə yaxın 15-20 dəqiqə müddətində danışacağıq. Bəzi suallarımızı xahiş edəcəyik ki, Natiq bəy cavablandırsın. Natiq bəy, salamlayıram sizi. Salamlayıram. Siz də və izləyicilərinizi də salamlayıram və dəvətə görə təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Natiq Cəfərli iqtisadçı Real partiyasından namizəddir və Real Partiyası müxalifəti təmsil eləyir. 2020-ci il parlament seçkilərində də iştirak etmişdi və bir namizədlə Erkin Qədirli ilə təmsil olundu. İndi bir neçə namizədlə, əlavə namizədlərlə iştirak eləyir və iddialıdırlar ki, deputat mandatı qazanacaqlar və Natiq bəy 33 saylı Xətai 1-ci seçki dairəsindən namizədliyini irəli sürüb və bu dairədə bir neçə, daha doğrusu birini mən tanınmış sima kimi tanıyıram. Zahid Oruc, Milli Məclisin dəfələrlə deputatı olmuş və hətta bir neçə dəfə Azərbaycan prezident seçkilərində də namizəd olmuş. Eyni zamanda prezident administrasiyasına bağlı olan araşdırmalar, sosial araşdırmalar mərkəzinin rəhbəridir və mediada tez-tez də çıxış eləyir. Natiq bəy onunla 33 saylı seçki dairəsində namizəd olacaq, rəqabət aparacaqdır. Natiq bəy, başqa hansı namizədlər var sizin dairədə və Zahid Orucla mübarizə aparmaq çətin olmayacaqmı sizə? Bir daha təşəkkür edirəm. İcazənizlə bir məsələyə əvvəlcədən aydınlıq gətirim. Mən uzun müddətdir bilirsiniz ki, sizin kanalda çıxış etmirdik. Yəni, siz də dəvət eləmirdiniz açığı. Və bu izləyicilərimizə də bir aydınlıq olsun. Məsələn, əslində sizin kanalda və sizin bəzi Real Partiyasına, onun rəhbərliyinə qarşı olan sözlərinizə görə çıxış etməyin bəlkə də doğru olmazdı. Amma mən özümüzü indidən iqtidara hazırlayan bir partiya kimi hiss etdiyimizdən biz xoşumuza gələn jurnalistlərə cavab verməməliyik ki, hamıya açıq olmalıyıq və bu prinsipi özüm üçün 10 ildən çoxdur ki, əsas götürdüyümə görə sizin dəvətinizə razılıq verdim. Amma iradlarımı da xahiş edirəm ki, dinləyib efirinizdə səsləndirəsiniz ki, Real Partiyasına, onun rəhbərliyinə qarşı zaman-zaman sizin kanalınızda da çox, belə deyək də, əsli astarı olmayan iddialar da səsləndirilib. Çünki hamımız Azərbaycandakı vəziyyəti bilirik. Siz də bilirsiniz, kənardan izləsəniz də. Biz daxildə yaşadığımıza görə lap yaxşı bilirik. Və Azərbaycanda seçki mühitinin olmaması ilə bağlı aşağı-yuxarı hamımızda fikir eynidir. Amma başqa yol da yoxdur da. Seçkidə iştirak etmədən siyasi partiyanın ayaqda qalması mümkün deyil. Mən buna əminəm. Biz buna dəfələrlə də ictimai çıxışlarımızda da bu məsələyə aydınlıq gətirmişik. Çünki siyasi partiyanın işi seçkilərdə iştirakdır və fürsət pəncərəsi yaranır. Zatən biz nədən narahatıq və narazıyıq? Azərbaycanda sərbəst toplaşma hüququnun olmamasından, görüşlərə maneçiliyinlərin olmasından siyasi partiyalara. Amma bu sürəcdə heç olmasa qanuni pəncərələr açılır da, fürsət pəncərələr açılır ki, siyasi partiyalar getsin vətəndaşla görüşsün, imza toplayanda qapıları döysün, özünü tanıtsın, seçki kampaniyasında özünü tanıtsın. Yəni, başqa yol yoxdur sadəcə. Ona görə də seçki kampaniyasında iştirakı birinci doğru sayırıq və ilk gündən də bu təbliğatın doğru olduğunu düşünürük. Yəni, iştirakın doğru olduğunu düşünürük. Ümumi məlumat da verim. Birincisi, ümumi siyasi partiyamız haqqında. Sonra öz dairəmlə bağlı sizin sualınıza daha ətraflı cavab verərəm. 13 namizədlə iştirak eləyirik və əvvəl doğrudan da birinci versiya bundan ibarət idi ki, biz seçki qərargahını dekabrda yaratmışıq, dekabrın ortalarında yaratmışıq və tanınmış hüquqşünas Rəsul Cəfərovu təyin etmişdik seçki qərargahına rəhbər, çünki seçkilərin daha tez olacağına əmin idik. Bilirdik ki, noyabra qədər seçki keçiriləcək, daha tez olacaq. Ona görə öncədən hazırlaşmışdıq. O vaxt çoxlu sayda namizədlər müraciət elədi. Yəni, biz ilkin versiyada namizədləri partiya daxilində safçılıq edərkən çoxlu sayda idi. Yəni, ölkənin demək olar ki, bütün bölgələrindən nümayəndələr iştirak etmək istəyirdilər.
Amma biz strateji bir qərar verdik. Yəni toplantımız oldu bir neçə dəfə iddialı namizədlərlə də və düşündük ki, bizim maddi resursumuz çox zəifdir. Həddindən artıq zəifdir. Və maddi resursumuzu, insan resursumuzu bilirsiniz ki, hər dairədə heç olmasa 50 müşahidəçi olmalıdır. Başqa cür saxtakarlığı sübut eləmək ümumiyyətlə mümkün deyil, müşahidəçilik institutu olmadan. Və düşündük ki, elə ən iddialı namizədlərlə çıxış etməyimiz həm insan, həm də maddi resurslarımızı daha doğru bölüşdürməyə imkan verəcək. Ona görə 13 namizədlə çıxış etməyə qərar verdik. Və bu 13 namizədin 13-ü də iddialıdır. Yəni qalib gəlmə şansının çox yüksək olduğu namizədlərdir və mən əminəm ki, bu kampaniya zamanı, seçki təbliğat kampaniyası zamanı biz ictimaiyyət olaraq da bunu hamı görəcək. Mənim dairəmə gəldikdə mən 12 saylı Qaradağ Binəqədi Yasamal seçki dairəsindən 3 dəfə namizəd olmuşam. Birində qeydə almayıblar və Avropa Məhkəməsini udmuşam. İkisində qeydə alıblar və saxtalaşdırma olub, onları da Avropa Məhkəməsində birini udmuşam, bir iş isə davam eləyir. Amma mən maraqlı odur ki, 12-ci dairə ləğv olun. Ümumiyyətlə ləğv olun. Yəni, dislokasiya dəyişdirilib ölkədə, bütün dairələrin, böyük əksəriyyətinin dislokasiyası dəyişdirilib. 12-ci dairə ləğv olundu və yeni yasamal, hansı ki, ən böyük seçici yaşayan bölgə idi 12-ci dairədə, o 15-ci və 16-cı dairələr arasında bölüşdürüldü, daha doğrusu. 16-cı dairədən isə bizim zaten namizədimiz var, Erkin Qədirli. Yəni, mənim 15-dən namizəd olmağım da doğru olmazdı. Çünki yan-bayan dairələrdə eyni seçici kütləsinə xitab eləməyimiz taktiki cəhətdən doğru olmazdı. Ona görə də biz ki, bu dairə ləğv olunandan sonra bu ilin əvvəllərində həmin 33-cü dairədə bilirsiniz ki, 5 ildir deputat yoxdur. Yeri gəlmişkən bu da konstitusiyanın kobud pozuntusudur. Çünki konstitusiya tələb edir ki, seçkilər ləğv olunandan sonra təkrar seçkilər keçirilsin. Amma keçirilmədi. 33-cü dairədə yoxdur deputat. Və biz sorğu keçirtdik həmin dairədəki sizin təmsilçilik istədiyiniz, yəni təmsilçi kimi görmək istədiyiniz kimlər ola bilər? 1200 nəfər arasında sorğu keçirdik və çox xoş oldu bizə də, bizim partiya nümayəndələrinə də. Realım adı və yaxud da mənim adım çox tez-tez səsləndirildi bu sorğu zamanı və o zaman qərar verdik ki, 33-cü dairədən namizədliyimi verim və seçki elan olunan günün səhərsi günü biz bu dairələri açıqladıq. Yəni biz gözləmədik ki, YAP kimi verəcək, kimsə başqa partiyalar kimi verəcək. Yəni biz iddialıyıq ki, həmin dairəni uda bilərik. Ona görə də öncədən açıqladıq. Və çox qəribədir ki, gözlənilməz oldu, ən azından ictimaiyyət üçün də gözlənilməz oldu. Bərdədən ard-ardına dəfələrlə deputat seçilmiş və kifayət qədər də cəmiyyətdə tanınan, ən azından simo olaraq tanınan bir şəxsi Bərdədən çıxartdılar və 33-cü dairədən namizəd kimi elan etdilər. Şəxsən mənim üçün oradan kimin namizəd olmasının o qədər də böyük əhəmiyyəti yoxdur. Mən sizə açığın deyirəm. Çünki biz seçki kampaniyasını elə aparacağıq ki, kim namizəd olursa olsun, orada ona qalib gəlmək üçün çalışacağıq. Ona görə də siz Zahid Orucu nəzərə tutursunuz da? Bəli, bəli, bəli. Zahid Oruc yenə deyirəm, simo olaraq kifayət qədər tanınmış adamdır və bilirsiniz ki, Zahid Oruc sizin 33 saylı Xətai seçki dairəsində namizəd olmağınızı bilirdi. Ondan sonra əlbəttə, elan edilər. Əlbəttə, əlbəttə. Mən ikinci gün seçki elan namizədliyinizi irəli sürərkən Xətai seçki dairəsindən bilmirdiniz ki, ora Zahid Oruc da namizəd olacaq. Yox, təəccüblü oldu. Açığı təəccüblü oldu, amma yenə təkrarlayıram. Siz dəyişmə fikrinə düşmədiniz başqanın? Heç bir dəyişmə. Çünki bütün strategiyamızı, taktikamızı zaten mənim komandam, seçki komandam 50 nəfərdən ibarət var. Keçən ilin dekabrından fəaliyyət göstəririk biz zaten. Və müşahidəçilər də demək olar ki, bütün məntəqələrdə olacaq. Yəni, mənim üçün fərqi yox idi ora kimi göndərmələri. Amma açığın deyim ki, təəccüblü oldu. Çünki rayonların birindən iddialı namizədlərdən birinin çıxarılıb 33-ə gətirilməsi biraz təəccüblü oldu. Amma yenə təkrarlayıram, çətin olacaqsa daha maraqlı olacaq, məncə. Natiq bəy, deyirsiniz ki, ifadənizi istifadə edirsiniz ki, ora gətirilməsi və göndərilməsi, Zahid Oruc axı müstəqil bir partiyanın rəhbəridir, səhv etmirəmsə. Yox, partiya rəhbəri deyil. Partiya rəhbəri deyil, amma Yeni Azərbaycan partiyasının üzvü deyil. Kim göndərir onu ora? Yaxşı sualdır. Özünə ümid edirəm ki, imkanınız olacaq, ondan da müsahibə alasınız. Özündən soruşarsınız. Amma çox belə fantastik bir ssenari kimi görünür, mən sizi anlayıram.
Heç bir siyasi partiyanın üzvü deyil, yeri gəlmişkən Zahid bəy. Yeni Azərbaycan Partiyasında üzvü deyil. Əvvəllər Ana Vətən Partiyasında olub. Oradan amma istefa verib, yəni çıxıb, çoxdan çıxıb, özü də bir neçə il bundan öncə. Müstəqil namizəd kimi iştirak eləyir. Və o, əgər hətta belə ehtimal etsək ki, varsayımla belə ehtimal etsək ki, özünün qərarıdır. Bu da ola bilər. Yəni, biz işin içini bilmirik. Amma məhz 33-cü dairədən olması ən azından demirəm, heç bir iddiaya sübutum yoxdur. Amma sual yaradır da, Bakıda onlarla dairə var. Özünün utduğu dairə var ki, dəfələrlə həmin dairədən, Bərdə şəhərindən deputat olub. Yerli insanlar onu çoxdan da tanıyır. Televiziyalarda tez-tez olur. Yəni, orada regionlarda mən sizi, yəqin ki, siz də bu proseslərdə əvvəllər də iştirak eləmişsiniz, siyasi işlərin içində olmuşsunuz. Regionlarda daha asandır təbliğat, təşviqat aparmaq və seçkilərin nəticələrini ürəkləri istədiyi formaya salmaq. Regionda daha asandır Bakıya nisbətən. Bakıda ODİR'in, ATƏT'in monitoring qrupu olur, yerli müşahidəçilər olur, heç olmasa jurnalistlər, ayaqda qalan, azadlıqda qalan jurnalistlər heç olmasa nəsə çəkir, bizim öz müşahidəçilərimiz çox olur. Yəni, şəhər daha çətindir. Bu məntiqlə mənə qəribə gəldi ki, regiondan verməyib və Zahid bəy əgər Bakıya gəlirsə, deməli, haradasa onların da öz hesabları var. Aha. Və siz düşünürsünüz mü Real Partiyasına və ümumiyyətlə sizə qarşı yəni konkret sizi sıradan çıxartmaq ümumiyyətlə orada əgər namizəd olub qələbə qazanma şansınız var idisə onu ümumiyyətlə faizini azaltmaq. Yəni bu məqsədlə ümumiyyətlə ola siz bilər, qəbul ola bilər. Yəni gəlin etiraf eləyək ki Zahid Oruç Azərbaycan hakimiyyətini hər zaman tərifləyən, müdafiə eləyən çıxışları bu istiqamətdə həmişə olan bir şəxsdir, bir siyasi fiqurdur və o hakimiyyətin təmsilçisi kimi görsənə bilər. Bəli. Yəni belə də həmçinin prezident administrasiyasına bağlı olan bir qurumun da rəhbəridir. O, yəni hakimiyyətin məndə qəbul etmək olar. Bəli, yəni hakimiyyət sizi orada ümumiyyətlə Milli Məclisdə görmək istəmir və ən güclü namizədini o dairəyə sizlə rəqib çıxardır. Lap yaxşı da, deməli, bizim orada qalib gəlmə şansımızın daha yüksək olduğunu dəyərləndirirlər və mənim üçün də maraqlı və çətin olacaq təbii ki, amma maraqlı olacaq da. Məni, biz siz necədir? Açıq və belə net danışsaq, Azərbaycanda seçkiləri udmaq azdır da, seçkiləri udanlar olub. Seçkilərin nəticələrini legallaşdırmaq və hüquqi dona salmaq çətindir. Çox çətindir açığı. Çünki bir neçə mərhələ var ki, orada sənin nəticələri belə çox rahatlıqla ləğv edə bilərlər. Hətta utsan belə. Udmağı da qəbul da eləyə bilərlər. Amma məsələn, Konstitusiya Məhkəməsi ləğv eləyə bilər. Və yaxud da başqa, ümumiyyətlə, Mərkəzi Seçki Komissiyası dairənin nəticələrini ləğv edə ki, 33-cü dairədə keçən dəfə belə olmuşdu. Orada da bilirsiniz ki, bir neçə belə qalmaqallı situasiyalar yaşanmışdı. Və ona görə də bilmirəm, əgər hətta utsam belə seçkilərin nəticələrini qəbul etdirə biləcəmmi? Bu çətindir. Amma biz əlimizdən gəlir. Seçkilərdə siz qalib olmuşdunuz? Özünüzü qalib hesab edirsiniz? Keçən dəfə biraz fərqli oldu, nə mənada? Keçən dəfə mən doğrudan da kifayət qədər böyük səs yığdım. Bilirsiniz, Azərbaycan seçkilərinin spesifik xüsusiyyətlərindən biri odur ki, müxalif partiyanın və yaxud da müxalif şəxsin səslərini azaltmırlar. Bin səslərini yüksəldirlər. Və mən keçən dəfə kifayət qədər, o fevral ayın soyuğuna baxmayaraq 2000-dən yuxarı səs toplamışdım. Amma 12-ci dairədə 5 qapalı məntəqə var idi. 4, üzr istəyirəm, 4 qapalı məntəqə var idi. 2 cəza çəkmə müəssisəsi, 2 hərbi müəssisə. Onlarda toplam seçici sayı 5000-ə yaxın idi. Və o vaxt heç kimin tanımadığı, hətta Google-un belə necə deyərlər tanımadığı Tasiyevanın deputat olması, məsələn, o 4 məntəqənin hesabına oldu. Yəni biz digər məntəqələrdə kifayət qədər yaxşı nəticələr göstərib protokolları ala bildik. Amma qapalı məntəqələrdə qanun buna icazə versə də bizim nümayəndəmiz buraxmadılar da yox idi. Nə cəza çəkmə müəssisəsində, nə hərbi hissələrdə və orada 5000-ə yaxın səs çıxdı Səbinə xanıma. Və onun nəticəsində oldu və Tural bəy onu da deyim ki, Azərbaycan seçki tarixində ikinci belə hadisə oldu ki, 20-ci ildə. Mən yerli məhkəmələrdə 11 məntəqənin nəticəsini ləğv elətdirə bildim. Video və foto çəkilişlərlə sübut elədim saxtakarlığı 11 məntəqədə. Onlar ləğv olundular.
Amma çox təəssüf ki, o qapalı məntəqələr haqqında heç bir məlumatımız yox idi. Əlimizdə heç bir belə deyək, protokol, görüntü, foto təbii olaraq da cəza çəkmə müəssisəsinə buraxmadılar və hərbi hissəyə buraxmadılar. Onun hesabı 11 məntəqənin ləğvi uğurlu bir rəqəmdir və hadisədir. 12, onu da deyim, 12-ci məntəqə ləğv olunsaydı, dairə də ləğv olunacaqdı. Təhsil eləyə bilmədik, amma inşallah Avropa Məhkəməsində o məsələ ilə bağlı qərar çıxacaq yaxın zamanlarda. 2024 1 sentyabr seçkilərindən sizin komandanız 2020-ci il fevral seçkilərindən daha çoxdur. Bəli, bəli. Hə. O vaxt 34 namizəd müşahidəçim var idi. İndi 52 müşahidəçim var. 33-cü dairədə 52 müşahidəçimiz olacaq. Bundan başqa var 2 qat əgər səfərlər olsa. Ondan əlavə də qural və ən vacib detal nədir? 33-cü dairədə nə cəza çəkmə müəssisəsi, nə hərbi hissə yox. Sadəcə yoxdur. Bir cəza çəkmə müəssisəsi var, o da çox az bir saydadır. Yəni, o da birbaşa cəza çəkmə müəssisəsi deyil, ilkin saxlama müəssisəsidir, səhv eləmirəmsə. Yəni, orada da uzağı 300-500 qeydiyyatda olan seçici ola. Bu, böyük avantajdır, böyük bir üstünlükdür ki, qapalı məntəqələrimiz yoxdur və bütün açıq məntəqələrdə də ən azı 2 müşahidəçimiz olacaq. Çünki onu da deyim ki, müşahidəçilərin toplanması kampaniyası hələ davam edir. Axırıncı 3 günə qədər, seçkilərə 3 gün qalmışa qədər dairə seçki komissiyasında onları qeydiyyat aldırmaq səlahiyyətimiz var hələ. Ona görə deyirəm ki, iştirakçılıq hətta qanun, pis qanunlar olsa belə, bizim qane etməyən qanunlar olsa belə müəyyən fürsət pəncərələri yaradır. Və bu mütləq və mütləq bu fürsət pəncərələrini sonuna qədər dəyərləndirmək lazımdır. Əlimizdən gələn də bu yolda eləyəcəyik. Aha. Siz 33 saylı Xətai 1-ci seçki dairəsində təxminən nə vaxtdan iddialıydınız? Öz partiya daxilində yəni fikriniz mən, var. Mən bu haqda məlumatı yanvar ayında vermişdim. Bizim o sorğular keçiriləndən sonra. Və mən sizin bir yazınızı gördüm ki, çətinlik çəkirsiniz ilk seçki imzalarını toplayarkən, insanlar evdə olmurlar, qapını açanlar bəli, bizi narahat eləməyir. O tək mənimlə deyildi. Yəni o əvvəllər işləmişsiniz, aylardır o dairədə yaşayan insanlarla işləmişsinizmi? Getmişsiniz, gəlmişsiniz? Ona görə deyirəm də çox maraqlı biz bir konsepsiya ilə fikirləşdik ki, biz o dairədə sorğu keçirək. Və 1200 nəfər az deyil, yəni kifayət qədər ciddi rəqəmdir. Çünki onların da multiplikativ effektini nəzərə almaq lazımdır. 1200 nəfər hərəsi bir ailədən gəlirsə, bir ailədə ailə üzvüdürsə, ən azı bir 5000-ə yaxın insana biz çıxış əldə elədik sorğu keçirərkən. Sorğunda da bir sual var idi. Sizin deputatınızın olmaması bu 5 ildə, bu 4 il yarımda sizə əlavə problemlər yaradıb mı? Birinci sual. İkinci sualda kimləri görmək istəyərdiniz tanınmış şəxslərdən? Sizin dairədən deputat. Və çox maraqlıdır ki, çox rahat şəkildə də bu sorğuda iştirak elədilər insanlar. Dediyim ki, 1200 nəfər bir ay ərzində, bir aydan da az ərzində, 3 həftə ərzində biz insanlarla təmas qurduq. Və onların deputat olmamasından narahat və narazı olduğu üzə çıxdı. Bu da maraqlıdır. Da çox dairələrdə, açığın sizə deyim, Tural bəy, yəqin ki, siz də və məndən də məlumatlısınız bu. İnsanların deputatının olub-olmaması çox adamın heç vecinə də deyil. Heç tanımırlar deputatı kimdir. Ümumiyyətlə, maraqlanmırlar deputat, bilirlər ki, deputat bunların problemini həll eləməyəcək. Amma o dairədə deputatlarının olmamasından çox giley-güzar eşitdik və bu ondan xəbər verir ki, insanlar təmsilçilərin olmasını istəyirdilər və Real Partiyasının və mənim şəxsən adımın dəfələrlə, nə bilim, dəqiq rəqəm yadımda deyil, amma 600-ə yaxın, 500 neçəyə yaxın dəfə sorğularda təkrarlanması belə bir fikir yaratdı bizim komandada ki, 33-cü dairə ən idealdır, tanınma səviyyəsi yüksəkdir, şəhərin mərkəzi və mərkəzinə yaxın hissələrdən ibarətdir, gənc ailələrin çox yaşadığı bölgələrdir, internet əhalisidir, belə deyək də, internetə daha çox baxanlardır və sizin kanala da baxanlar çoxdur, başqalarına da baxanlar çoxdur, kifayət qədər belə aktiv insanlardır və bu fikrimizin qəti olmasında çox önəmli rol oynadı. O ki, qaldı sizin sitat gətirdiyiniz posta, bu tək mənimlə yox, 13 kampaniya gedir də realın daxilində, artıq çoxu da yekunlaşıb, yəni imzalar təhvil verilib, hətta 4 nəfərimiz artıq qeydiyyata alıb, 4 namizəd artıq qeydiyyata alıb. Yəni, o prosesin özündən bağlı yazı idi ki, doğrudan da elədir, də yay vaxtıdır, çoxu bağdadır, rayondadır,
qapılar bağlıdır. İnsanlar axşam vaxtı ancaq evdə olurlar, istidir havalar. Axşam vaxtı da insanları narahat eləmək çox zaman olmur da. Qapını döyürsən saat 8-də, 9-da. Deyir ki, qardaş, mən dincəlirəm, mənim yanına rahat edirsən. Yəni, bu nöqtəyi nəzərdən çətinliklər var idi bəli. Natiq bəy, sizin daha doğrusu namizəd olmaq istədiyiniz, hələ namizədliyiniz təsdiq olunmuyor. Təsdiq olunmuyor, bəli. Amma imza vərəqlərini vermişsiniz. Namizəd olmaq istədiyiniz 33-cü Xətaibirin seçki dairəsində favorit namizədlər bir müxalifəti təmsil edərək sizsiniz. Bir də tanıdığınız favorit bizim də tanıdığımız Zahid Oruçdur. Amma hakimiyyətin özünün, yəni rəsmi hakimiyyətin, Yeni Azərbaycan Partiyasının özünün də namizədi var. Tanıyırsınız kimdir? Tanıyan ki, məni internet tanımır o şəxs. Yəni adını, familiyini bilmirsiniz. Yox, internet. Yeni Azərbaycan Partiyası. Bəli, onun haqqında ilk məlumat internetdə Yeni Azərbaycan Partiyası həmin şəxsin namizədliyinin irəli sürdüyü haqqında məlumat. Ondan əvvəl heç bir məlumat yox. Yaxşı, yəqin adı yadınızda qalmayıb sizin. Mən izləyicilərimdə xatırladım. Yengibar da adı səfələmirəm. Soyadı yadımda qalmayıb. Yengibar. Əliyev Yengibar Sərrafoğlu. Bəli, bəli, bəli. Yəni o zaman ciddi rəqib hesab eləmirsiniz onu. Yəni Azərbaycan Partiyasının kifayət qədər resursu var. Təbii ki, maddi resurslar da var. Rəsmi rəqəmlərə görə o hər il 32 milyon manat Yeni Azərbaycan Partiyası pul toplayır. Rəsmi rəqəmdir ha, bu indi başqaları nə kömək eləyir onu qoyduq qırağa. 32 milyon manatlıq büdcəsi olan bir partiya ilə təbii ki, 200 min illik 200 min büdcəsi olan bir partiyanın müqayisə etmək yarışması çox çətindir. Yəni vəsait, siz qərbdə uzun müddətdir yaşayırsınız. Bilirsiniz ki, nə qədər vəsait önəmli rol oynayır. Ona görə bilmirəm. Ola bilər son anda ya bütün resurslarını cəmləsin. O şəxsə, necə ki, Səbinə Xasiyevanı da heç kim tanımırdı. 12-ci dairədə, 20-ci ildə. Amma Səbinə Xasiyevanın qarşısında hakimiyyətin başqa namizədi yox idi də, yəqin ki. Var idi. O vaxtda, məsələn, keçmiş pasport stol deyirlər də. Onun rəhbəri də var idi 20-ci ildə. Bir xanım idi o da. Məsələn, deyilənə görə çox aktiv Yeni Azərbaycan Partiyasının bir çox aktiv üzvləri. Səbinə Xasiyeva Yeni Azərbaycan Partiyasının üzvü deyil. Yox, Yeni Azərbaycan Partiyasından idi. Rəsmən o idi. Amma çox maraqlıdır ki, həmin xanım da anketində, dairə seçki komissiyasına verdiyi anketdə Yeni Azərbaycan Partiyasının üzvü olduğunu yazmışdı və Lökbatanda və digər bölgələrdə də pasport stol işləmişdi 20 ilə yaxın. Kifayət qədər də tanınmış şəxs idi məsələn. Amma Zahid Oruc qədər deyil də yəqin ki. Yox, o qədər deyil. Yəni gəlin Azərbaycan reallığı ilə danışaq da. Bəli, bəli. Və təbii ki, siyasətdə də belə bir şey mümkündür. Yeni Azərbaycan Partiyası öz namizədini deyil, onunla əməkdaşlıq edən Zahid Orucu da qalib etmək üçün çalışır. Sadəcə indi hər dairədən namizəd vermək məcburiyyətindədir deyə verir və özünü göstərir ki, bizim hər dairəyə verəcək namizədimiz var. Hətta mən 125 namizəd verir. Öncə Elman Nəsirovun bir müsahibəsini dinlədim. O müsahibəsində deyir ki, ən qaymaqlar... Elman Nəsirov bildirmişdi ki, biz ən yaxşı 800 min üzvümüzün ən yaxşı ən qaymağını ortaya çıxartmışıq, 125 nəfəri. Qaymaqlardan tanınmayan qaymaqlar da olub da yəqin. Aha. Sualım ondan ibarət idi. Zahid Oruçla sizin tanışdığınız, görüşünüz və s. olub bu seçki ərəfəsi və çox olub. Çox olub. Şəxsən bir-birimizi çox yaxşı tanıyırıq. Hətta sağ olsun, məsələn, onun sosial və siyasi araşdırmalar mərkəzinin bir neçə tədbiri olub bu 2 ildə, 3 ildə hətta. Və dəfələrlə dəvət edib. O təklif, həmin o tədbirlərdə iştirak eləmək. Məsələn, bank bazarı haqqında bir araşdırmanın təqdimatı idi. Geri dönüş, yəni qayıdış, böyük qayıdış, işğaldan azad olunmuş torpaqlarımıza geri qayıdış proqramının bir müzakirəsi olub və kifayət qədər də, necə ki, sizin efirdə, başqa efirlərdə nə qədər tənqidi fikirlərim olubsa, orada da səsləndirmişəm həmin toplantılarda. Orada nazir müavinləri olub, böyük vəzifəli şəxslər olub, böyük vəzifəyə sahib şəxslər olub, yəni. Və kifayət qədər də normal münasibətlərimiz var bugünə qədər də. Hətta ad günümü belə təbrik eləyirdi hər dəfə. Seçki ərəfəsi, seçki ilə bağlı söhbətiniz olub mu? Yox. Elan olunandan bəri şey yoxdur. Yox, o elan olunandan bəri heç bir təmas olmayıb. Bircə dəfə onun müsahibəsini oxudum mediyadakı, güya xəbər olmayıb. Amma inanmıram, çünki mən deyirəm ki, iddia eləyirəm ki, ilk gündən bütün media bu haqda yazdı. Mənlə namizədliyimi açıqlayandan sonra uşaqlar da monitoring elədilər. 34 sayt bu haqda yazmışdı həmin gün. Yəni Zahid Orucun namizədliyini elan olunmamışdan təqribən 4-5 gün qabaq.
Yəni bütün saytlarda, sosial şəbəkələrdə özüm elan eləmişdim və saytlarda yazmışlar. Çox güman ki, xəbəri var idi. Zahid Oruc bizim kanal Azad Söz kanalına şəxsən məni bir neçə dəfə, yəni adımı çəkib tənqid etmək bir tərəfə qalsın, ümumiyyətlə qəbul olmaz şəxs və ümumiyyətlə məhv edilməli kimi ifadələr də işlədibdir. Legitim hədəf kimi. Bu da mediada xeyli müzakirə olundu. Hətta bundan bir neçə dəfə, bundan sonra bir neçə dəfə Zahid Orucun özü də məsələyə yenidən qayıtdı, müzakirə etdi. Və yəni Azad Söz kanalını qəbul olunan kanal hesab etmir. Siz də bizim kanalda müsahibə verirsiniz. Düzdür, bizi tənqid də etdiniz ki, yəni... Bəli, Riala qarşı, Rialın fəaliyyətinə qarşı çox zaman qeyri-obyektiv və qərəzli münasibətləriniz də olub, üzünüzə deyirəm. Aha, mən buna qaydaram icazə versəniz. Belə narahatçılıq yoxdurmu ki, yəni bizim kanalda çıxış edirsiniz və Zahid Oruc da sizin rəqibiniz olaraq hansısa dairələrə təlqin eləyər ki, baxın, ümumiyyətlə Natiq Cəfərli heç deputat olacaq şəxs məni deyil. Məni çoxdan tanıyırlar. Mən mediada birinci gün deyil ki, çıxış eləyirəm. Sizin kanalım, səhv eləmirəmsə, elə təməlini qoyulandan bəri dəfələrlə çıxışlarım olur sizin kanalda. Bütün müxalif kanallarda da çıxış eləmişəm. Hətta rəsmi kanallara da dəvət eləyəm. Mən dünən yox, Sırağin ictimai kanala da müsahibə vermişəm. Yəni, mənim əqidəm budur ki, siyasətçi sayan özünü, siyasətçi elan edən özünü mediaya açıq olmalıdır. Mənim sizin kanaldan xoşum gəlməyə də bilər. Bu normaldır. Amma əgər özümü siyasətçi sayıramsa və sizin də izləyici kütləniz varsa, mən sizə danışmıram ki, elə kimiz tanışıq da biz şəxsən də görüşmüşük dəfələrlə. Elə siz zəng eləyərdiniz, mən sizə rahat söhbət eləyərdik bir tanış insanlar kimi. Mən bunu sizə, müsahibəni sizə vermirəm. Mən bunu ictimaiyyətə verirəm. Sizin kanalın izləyicilərinə verirəm. Ona görə də mən düşünmürəm ki, orada bir ciddi problem olsun. Təşəkkür edirəm. Mən əgər sizə maraqlıdırsa, izləyicilər üçün yəqin maraqlı olar. Mən nəyə görə Real Partiyasını yəni tənqid etmişəm. Dediniz ki, haqqınızda xoş olun. Tənqidə biz tam açığı. Tənqid edin. Amma zaman-zaman çox təəssüf ki, qara yaxmalar da olub. Və yəni məsəl üçün mənim xatirimdə olan nələr var məsəl üçün? Erkin Qədirov haqqında bir iki çıxışım olub. Yəni o da tək mən deyil, özü də etiraf etdiyi bəzi şeylər. Məsəl üçün, keçənlərdə müsahibəsində bildirir ki, mən deputat olandan bəri söylürəm, bir iki il hətta söylədim, sonra öyrəşdim. Yəni, mən izləyicilərin də fikri maraqlı olar. Yəni, bu məsələ təbii ki, bu cür çıxış və bu fikir və bu reallıq, özü söylməsi reallığı məndə təəccüb yaratdı və izləyicilərin də qarşısına çıxartmaq istədim bu mövzunu ki, yəni... O, tək, o yeni bir söhbətdir, bəy. Amma açığın deyim də, vaxtı ilə İlqar Məmmədov da haqqında, real haqqında da, bəzi sizin başqa verilişlər, bəzi sizin tanıdığınız insanlarla bağlı çıxdığınız verilişlərdə, o belə çox dar və mənasız çevrənin sözləri var idi. Real satıldı, İlqar satıldı. İlqar 234 min kompensasiya aldı 6 il yatdığına görə, 5 il, 8 ay yatdığına görə. Onu o mənasız dar çevrə satılmaq kimi qələbə verirlər də. Yəni 234 minə insan satılmır. Yəni belə rəqəm olmur da. Və satılanda da heç kim bilmir. Onun rəqəmi açıqlanmır. Yəni bax, belə şeylərdə bəzən sizin də verilişlərdə, bəli, olub belə şeylər və bu qəbul edilməzdir. Çünki bu sizin, siz jurnalist, həm jurnalist, həm də kommentatorsınız da, yəni siyasi şərhçisiniz. Sizin fikirləriniz hörmətlə yanaşıram, ola bilər. Amma faktoloji jurnalist kimi buna bir faktonu geyindirməyiniz tək sizdən getmir söhbət. Bəzi başqa xaricdə yayım edən insanlar da var. Bu çox qəbul edilməz bir şeydir. Bilirsiniz niyə? Çünki Real Partiyası yarandığı gündən, bax mənim məqalələrim var, İlqar hətta həbsdə olan var. Hakimiyyəti tənqid elədiyim çox milyonlarla, bəlkə nəvni obraz desək, yazılar da var. Amma yaxşı işlərini normal təqdim etdiyim 16-cı ildə, 15-ci ildə, 14-cü ildə yazılarım var. Yəni bunu bir sensasiya kimi təqdim etmək ki, məsələn, 44 günlük müharibə dövründə biz başqa cür necə davranmalıydıq ki, Azərbaycan ordusu qalib gəlməməli idi, torpaqlarımız işğaldan azad olunmamalı idi. Biz onunla bağlı bir imza, müraciətə də imza atdıq, işğaldan azad olunmuş torpaqların təbrik mesajına. Bunu az qala satqınlıq kimi qələmə verən çevrələr oldu. Bu doğru deyil. Siyasət belə deyil. Siyasətdə belə yanaşmalar doğru deyil. Azərbaycan iqtidarı düşmən deyil, rəqibdir. Biz onlara qalib gəlmək istəyirik.
Biz hakimiyyətə gəlmək istəyirik, hökumət qurmaq istəyirik. Amma düşmən kimi baxmırıq və düşmən kimi də baxmaq doğru deyil. Siyasətdəki düşmənçilik axırı gətirir marginallığa çıxardır. Və Azərbaycanda iqtidar seçkilərə marağı 30 ildə azaldı. Bəzi başqa marginal qrupda eyni onlar qədər seçkilərə marağı azaldıblar. Burada onların məqsədləri üst-üstə düşürmü? Bilmirəm. Belə az qala üst-üstə düşmüş kimi görünür də. Amma bu o demək deyil ki, mən iddia eləyə bilmərəm ki, hakimiyyət onlara deyir ki, siz də boykot eləyin, seçkiləri gözdən salın. Amma fakt olaraq, bax, siz də siyasi kommentator kimi, siyasi şərhçi kimi belə şərh eləyə bilərsiniz. Bu normaldır. Amma bir də var ki, şər atmaq, böhtan atmaq, çamur atmaq, ay satıldılar, ay avtobusa mindilər. Bayam Şuşaya avtobussuz getmək olurdu o vaxt. Başqa tür getmək olmurdu da, avtobusla gedirdi də hamı. Yəni bunu başqa, bunu bax belə təqdimatı insanların zaten siyasətə olan marağı azalıb da bəy. Siz indi kənardan izləyirsiniz. Mən sizə içərdən deyirəm, bu çox təhlükəlidir. Azərbaycan insanının siyasətə marağı azalıb. Və bu təhlükəlidir. Çünki Azərbaycanda gələcəkdə bir nömrəli məsələ iqtisadi xaos olacaq, iqtisadi problemlər olacaq. Və Azərbaycan Toxunacaq elə sualınıza, o barədə sual verəcəm mən. İlk olaraq mən münasibət bildirməliyəm. Şəxsən Azərbaycan iqtidarı, onun rəhbəri İlham Əliyev də mənim düşmənim deyil. Yəni, düşmənim olsaydı, başqa düşmənlərlə birləşib ona qarşı mübarizə aparardım. Məsəl üçün, başqa düşmənlər, ona xidmət edənlər və s. Mənim tariximdə belə bir şey yoxdur. Düşmən görsəydim, onlarla bərabər fəaliyyət göstərərdim. Hərçənd ki, deyirlər ki, belə qara yaxma kampaniyası aparırlar həmişə ki, Turad Sadıqlı, Azad Söz və s. Bunlar ermənilər işləyirlər, ermənilərdə maliyyələşirlər. Yəni, hər kəs bilir ki, bunlar yalandır, bir kampaniyadır. İkincisi, real partiyasına xüsusən mən münasibət bildirmək istəyirəm. Mən heç vaxt deməmişəm ki, və bu fikirdə olmamışam ki, real partiyası satılıbdır. Satılmaq, yəni pula qarşılıq və s. Mənim hazır ki, mövqeyim və həmişə də mövqeyim belə olub ki, real partiyası müəyyən hadisələrdən sonra Azərbaycandakı mövcud siyasi durumu, şəraiti götür-qoy eləyib, dəyərləndirib və əvvəlki mövqeyindən onun şəxsən rəhbəri, hər zaman İlqar Məmmədov bəzən bu məsələ ilə bağlı tənqid olunur, əvvəlki mövqelərindən fərqli mövqey nümayiş etdirir Azərbaycan şəraitində uyğun olaraq bu cür siyasət yürütməyə çalışır, nə problemlər yaşayır, məsəl üçün də həpis və yaxud da deyək ki, maliyyə sıxıntıları, yer sıxıntısı və s. Öz üzvlərini, real partiyasının üzvləri, yəni bu Azərbaycan şəraitində uyğun olaraq siyasət aparır və problem yaşamır, nə özü, nə üzvləri və s. Yəni, mənim mövqeyim budur və dediyim kimi, əvvəlki mövqeyini dəyişib sadəcə. Bu, reallıqdır. Mövqə dəyişmədi. Azərbaycanda siyasi reallıq dəyişib. Ona uyğunlaşdı. O dəyişibsə, siz də dəyişibsiniz. Bəli. Amma bax, ofisimiz 2011-ci ildən eyni ofisdəyik. 2011-ci ildə. İlqar həbsdə olanda da bu ofisdəydi. İndi də həmin ofisdən sizə müsahibə verirəm. Yəni 13 ildir biz bu ofisi dəyişməmişik. İlqar həbsdə olanda da bu ofisdə qalmışıq, indi də bu ofisdəyik. Bu birinci məsələ. İkinci məsələ, İlqar Məmmədovun bəzi məsələlərə münasibətinin dəyişməsi və yaxud da başqa cür münasibət bildirməsi ondan xəbər verir ki, biz də, siz də, mən də 2010-cu ildə deyilik, 2013-də də deyilik, 2024-dür də artıq dünyada da situasiya dəyişib, ölkədə də situasiya dəyişib. Bir nömrəli məsələ nə idi həmişə? Azərbaycan daha da demokratikləşmir. Yox, demokratik olmuyor. Olmayacaqdır, bəy. Dünyada demokratik trend zəifləyib, Azərbaycanda da çox zəifləyib. Söhbət ondan gedir ki, Azərbaycanda bir nömrəli məsələ nə idi müxalifətin? Həmişə biz nə ilə vururduq? Torpaqlarımız işğal altındadır. Bu iqtidarın bacarmır bunu etməyə. Torpaqları işğaldan azad. Qarabağ məsələsi. Bax bütün seçki kampaniyalarına baxın. Mən özüm maraqlı gəldi, araşdırmışam. Bax 1995-ci ildən 2020-ci ilə qədər seçki kampaniyalarına baxın. Bu gün boykot eləyənlər iştirak edəliblər axı. Dəfələrlə. Məsələn 13 seçki kampaniyası olub, onun 7-sini boykot eləyiblər, 6-sında iştirak eləyiblər də. İştirak etdikləri kampaniyanın ana xətti Qarabağ olub. Ana xətti. Yox, İndi bax, Qarabağ məsələ problemi həll olunubsa, ölkənin problemləri həll olmayıb ki, iştirak etdiyiniz mən də onu deyirəm. Amma bu nəyi göstərir? Bu onu göstərir ki, situasiyanın dəyişməsi var da. Mənim də tərif etdiyim, daha doğrusu da, yəni təsvir etdiyim real partiyası bu cür olubdur. Yəni, Azərbaycanın reallığına, hökumətin, hakimiyyətin daha çox qəddarlaşmasına görə həmçinin mövqeyini yumuşaldıbdır
Və bu yumuşalma ilə də təzyiqlərdən uzaqlaşıb, əksinə hökumət tərəfindən imkanlar yaradılıbdır ona. Yox, hətta bir... parlamentdə yer verilir. Reallığı qəbul eləyin ki, parlamentdə hökumətin icazəsi olmasın, razıq olmasan yer verilməz. Əlbəttə, Məsələn, sizin idarə heyətinin üzvüdür, yoxsa kimdir? Rəsul Cəfərov, yəni bizimlə tanışdığımız xeyli olubdur. Hökumətin layihələrini iştirak edir və qalib gəlir, ona pul ayrılır. Yəni cibinə pul qoyulmur. Yəni hökumət qanuni şəkildə layihə verir və orada da qalib olunurlar. Amma hökumətin razılığı ilə. Yəni bunlar əvvəllər yox idi. Mən etiraz eləmirəm ki. Mənim dediyim də odur ki, Azərbaycanın bugünkü 24-cü il reallığı siyasi partiyalarında buna uyğun davranış qaydalarını diktə eləyir də. Başı divara vurmaqla divar uçmur, başın yarılır. Amma o divarda, o yəni o problemlərdə Azərbaycanda qalır. Sosial problemlər, iqtisadi problemlər. Yəni sabah bir anlıq Tural bəy, gəlin belə danışaq. Bir anlıq düşünək ki, real yox. Sabah yığışırıq, özümüzü buraxırıq. Deyirik ki, işləyə bilmirik də. Əvvəlki kimi sərt ola bilmirik. Yəni sizin təbirinizcə desək. Bu kimə nə xeyir verəcək? Cəmiyyətə xeyrimi olacaq. İnsanlara xeyrimi olacaq. Və 5400 üzvümüz var da. Gəlirlər, gedirlər, gənclərdir. Onları bir mobilizasiya eləyirik. İnsanlara kömək eləyirik. Bütün günü iqtisadi, sosial məsələləri gündəmə gətiririk. Hökumətdən reaksiya alırıq. Məsələn, İqtisadiyyat Nazirliyini tənqid eləyirəm. Çıxıb cavab vermək məcburiyyəti yaranır onlarda. Çıxırlar, publik cavab verirlər. Yəni, heç olmasa Azərbaycanı bugün Türkmənistan deyilsə, obrazı desək, azacıq da olsa, 1% da olsa, burada bizim payımız varsa çox buna xoşbəxtdir. Çünki vəziyyət budur da, buna müqavimət göstərə biləcək cəmiyyətin də taqəti yoxdur, gücü yoxdur, siyasi partiyalarında yoxdur. Bir var... Yenə deyirəm, eyni qaydada davam eləyəsən və heç bir uğurla qazanmayasan, yeri gəlmişkən təzyiqlər də olub, təqiblər də olub, amma bizim strategiyamız budur ki, biz bunun üzərindən hekayə qurmuruq. Və üzvlərimiz sutqalıq həbs olunub, bir il ərzində, bir neçə dəfə. Heç birini siz bilmirsiniz. Heç birini bilmirsiniz. Çünki biz bunu ictimailəşdirməyin mənasız olduğunu düşünürük. Zaten insanlar çəkinir siyasətdən. Zaten insanlar çəkinir, qorxur. Sən buna, bunun üzərindən başqa o məlum partiya kimi siyasi həbslər üzərindən kariyera qurmaq və yaxud da gündəmdə qalmaq insanları siyasətdən zaten uzaqlaşdırır da. Bizim axı məqsədimiz insanları siyasətə cəlb eləməkdir, uzaqlaşdırmaq deyil. Yəni bizim strategiyamızda. Aha, yəni boyun əyməmisiniz, özünüzü belə qəbul etmirsiniz, sadəcə siyasət işlədirsiniz. Yəni siyasi vəziyyətin, Azərbaycanda mövcud siyasi reallığın imkan və fürsət verdiyi qədər siyasətlə və müxalif fikirlərin yayılması ilə məşğuluq. Və bunu mən doğru sayıram. Və bu strategiya, bu taktika doğrudur. Azərbaycan bugün parlament seçkiləndə əgər real bir yox, 3 yer, 5 yer, 8 yer, 10 yer qazansa, bu Azərbaycanın qazancıdır. Siz də qazana bilər bu dəfə. Keçən çalışacaq, dəfə bir... Çalışacaq, çalışacaq. Yox, sizin çalışmağınızdan açılıdır. Əlbəttə, bilirsiniz necədir, Tural bəy? Əlbəttə ki, həm də çalışmaqdan asılıdır. Əlbəttə ki. Amma ən əsas bu deyil də, məncə. Əsas razılıq deyil, maneçiliyin olmamasıdır. Razılıqla maneçiliyin olmaması fərqli-fərqli məsələdir. Yox, yəni müzakirə eləyirlər ki, razılıq, müzakirə eləyirlər və razılıq verirlər ki, maneçilik etməyək. Bax, maneçilik olmasa da sən səs qazanmasan, heç kim sənə mandatı gətirib verməyəcək. Tutalım, etirazları yoxdur A şəxsinin keçməyinə. Çox belə... Elə şey var sizcə? Hə? Sizcə elə bir şey var, yəni etirazları yoxdur, qazana bilirsinizsə qazanın. Yox, elə deyil. Deyirlər ki, məsələn, A şəxsi keçməyinə problem yoxdur. Tutalım da, bizdən başqa partiyadan fərqi yoxdur. Amma həmin A şəxsi nəsə toplamalıdır, bir fəaliyyət göstərməlidir. Məsələn, Elkin Qədirli 3700 səs, ən az səslərdən birini yığıb ölkə ərzində. Böyük səs də yığmayıb. 3700 səs yığmasaydı, ona evində gətirib mandat heç kim verməyəcək. Onu demək istəyirəm ki, sən də çalışmalısan. Və sənin yığdığın səsi razılıqları olanda qəbul eləyəcəklər. Olmasa da qəbul eləməyəcəklər və salam. Amma sən buna çalışmalısan, onu demək istəyirəm. Heç kim evində oturub gətirib ona mandatı hədiyə vermirlər. Nəsə çalışmalısan, nəsə etməlisən, səs toplamalısan. Yəni sənin orada olmağın, sənin parlamentdə təmsilçiliyin müəyyən dərəcədə ictimai bir reaksiya da doğurmalıdır. Da başqa cür ola da bilməz axı. Yəni sənin niyə məsələn məni buraxmaq istəməsəydilər, görünən odur ki, buraxmaq istəmirlər. Ən azından bugünkü görüntü ondan ibarətdir.
Onda məsələn Zahid Orucu yox, ora gətirərdilər bir vətən müharibəsi qəhrəmanını. Gətirə bilərdilər də. Və medalla, ordenlə gətirərdilər, namizədliyini verərdilər. Və cəmaat da bizim millətdə də var da, gətirərdi, gedərdi onu da, hətta biraz ictimai və inzibati resursu da istifadə eləyərdilər. Özü də səs toplayardı, qalib də gələrdi. Amma elə olmur. Deyirlər, sən çox danışansan, başqa bir çox danışanı göndəririk, gedin mübarizə aparın, görək necə olacaq olur. Onlar üçün də bir actiondur da, bir maraqdır. Görək, hansı çox danışan daha çox insanları cəlb eləyə biləcək. Natiq bəy, bilirəm sizin də vaxtınız məhduddur. Ha, bizim də efir vaxtımız da. Hə, ona görə mən elə yekunlaşdırıram. Əslində seçki ilə bağlı suallarım hələ də var idi və bundan sonra da görüşəcəyik. Bax, təbliğat təşviqat dönəmi başlasın. Ayın 9-u başlayır. Məmnuniyyətlə təbliğ edeyim. Təbliğat dönəmi başlasın, sizi təbliğ edim mən. Yox, dəvətinizi qəbul eləyəcəm ki, daha rahat danışım. İndi məsələn, rahat danışa bilmirəm. Çünki müəyyən məhdudiyyətlər var. Qanunvericilik məhdudiyyəti var. Təbliğat olmaz, təşviqat olmaz. Ancaq seçkiyə çağırış olar. Mən də seçkiyə çağırıram hamını. Təşəkkür edirəm. Ümid edirəm, bu bizim sonuncu verilişimiz olmaz. Və bəzi dairələr də bunu düşmən bir verilişi kimi qəbul etməzlər. Mən dediyim kimi, mən Azərbaycan hakimiyyətini düşmən görmürəm. Onlar məni düşmən görürlər, bu başqa bir şeydir. Belə. Təşəkkür edirəm dəvətimi qəbul etdiyiniz üçün. Uğurlar arzulayıram sizə. Sağ olun. Təşəkkür edirəm. Sağ olun. Təşəkkür.